Panama Papers. Son iki gündə dünya mediası bu haqda danışır. Hesabat yayılandan sonra İslandiyada minlərlə insan küçələrə çıxıb baş nazirin istefasını tələb edir. Yeni Zelandiya parlamentinə isə ölkənin baş naziri çağırılıb və o kəskin tənqid olunub. He is letting foreign tax dodgers use New Zealand as a tax haven. New Zealand is not a tax haven. Etirazların səbəbi birdir. Offshore zonalarda, yəni vergidən azad və gəlir hesabatı tələb etməyən ölkələrdə şirkət yaratmaqla vergidən yayınma, mənşəyi bəlli olmayan gəlirləri gizlətmə. Belə ölkələrdən adətən insan qaçaqmalçıları, narkotik və silah alverindən qazanılan pullar, eləcə də korrupsiya yolu ilə əldə olunan vəsaitləri gizlətmək üçün istifadə edirlər. Panama Papers indiyə kimi bu qəbildən olan hesabatların ən böyüyü və səsküllüsü kimi tanınır. Hesabata müxtəlif ölkələrdən olan onlarla araşdırma daxildir. Araşdırmalardan biri Rusiya prezidenti Vladimir Putin haqqındadır. Müəlliflər üzə çıxarıblar ki, Putin iki dostuna aid şirkətlər vasitəsilə 2 milyard dolları offshore zonalara çıxarıb. İslandiyada minlərlə insanın küçələrə axışmasına ölkənin baş naziri ilə bağlı araşdırma səbəb olub. Araşdırma müəllifləri sənədlərlə sübuta yetiriblər ki, baş nazir hələ bir neçə il öncə deputat olarkən şirkət sahibi olub. Baş nazir olandan sonra isə şirkəti öz həyat yoldaşına 1 dollara satıb. Baş nazir burada qanunsuz bir şey olmadığını bildirsə də, İslandiya xalqı onun istefasını tələb edir. But you are indicating that I have not paid taxes on it. Başqa bir səsküyə səbəb olan araşdırma isə Ukrayna prezidenti Petro Poroshenko ilə bağlı olub. Araşdırma müəllifləri iddia edirlər ki, Ukraynanın şərqində müharibə gedən bir ərəfədə Petro Poroshenko offshore-da iki şirkət yaradıb. Prezident seçkiləri zamanı isə bu şirkətləri gəlir bəyannaməsinə aid etməyib. Hesabat üzrə 3 araşdırmada Azərbaycan prezidenti İlham Əliyevin ailəsi ilə bağlıdır. Müəlliflər üzə çıxarıblar ki, hələ 2003-cü ildə ölkənin birinci xanımı Mehriban Əliyeva vergilər naziri Fazil Məmmədovla birgə bir fond təsis ediblər. Offshore zonada yaradılan bu fonda Ata Holdingdən əldə olunan vəsaitlər toplanır. Həmin fonddakı pulların gəliri prezidentin övladlarına çatır. İkinci araşdırma prezidentin övladlarına aid qızıl şirkətləri ilə bağlıdır. 2012-ci ildə Qırğızıstan xalqı sərvətlərinin xarici şirkətlərə satılmasına etiraz edirdilər. Hökumət Qırğızıstandakı qızıl yataqlarının işlənməsini xarici şirkətlərə verirdi. Həmin şirkətlərdən biri də Red Gold Azərbaycan olub. Bu şirkətin təsisçiləri İlham Əliyevin övladlarına aid olan şirkətlər olub. Üçüncü araşdırmada qızıl mədənləri ilə bağlıdır, amma Azərbaycandakı 6 qızıl yatağı ilə bağlı. Hələ 2012-ci ildə hazırda həbsdə olan jurnalist Xədicə İsmayılova Aymrok konsorsiyumunda Əliyevin qızlarına aid şirkətin Golbex International'ın 11% ilə payçı olduğunu üzə çıxara bilmişdi. Yeni araşdırmada digər şirkətin 45% payçı Londex Resursun da prezidentin qızlarına məxsus olduğu sənədlərlə aşkar olunub. Hələ ki, Azərbaycan rəsmiləri hər üç araşdırma ilə bağlı hər hansı açıqlama verməyiblər. Amma dünyada bu araşdırmalar ciddi əks-səda salıb. Çirkli pulların yuyulması, korrupsiya ilə mübarizə, şəffaflığı təmin etmək üçün bu offshore-da gizli şirkətlərə qarşı ən müxtəlif danışıqlar başlanıb. Hindistanın Maliyyə Naziri bildirib ki, dünya şəffaflığa doğru gedir, ona görə də vergidən yayınmaq, özünü bu cür şirkətlər arasında gizlətmək gələcəkdə mümkün olmayacaq. With effect from 2017, the world is going to be a far more transparent institution. Araşdırma müəlliflərindən biri mütəşəkkil cinayətkarlıq və korrupsiyaya qarşı jurnalistika layihəsinin rəhbəri Drew Sullivan Azadlıq Radiosuna deyib ki, jurnalistlərin işi hər hansı qanunsuzluqları aşkarlayıb üzə çıxarmaqdır. Gələcəkdə atılacaq addımlar isə hüquq mühafizə orqanlarının işidir. Demokratik cəmiyyətdə dərhal reaksiyanı görmək olar. Həm hökumət səviyyəsində, həm də xalq hesabat tələb edir. Amma Panama Papers-in real nəticəsini 1-2 ilə görmək olar. Offshore zonada korrupsiya ittihamlarına dair sənədlərdə dünyanın müxtəlif ölkələrindən 140 siyasətçi və dövlət rəsmisinin adı var. Jurnalistlərin əlinə keçən sənədlərin sayı 214 mindən çoxdur. Sənədlər 1977-ci ildən 2015-ci ilə qədər 40 illik dövrə əhatə edir. Offshore şirkəti yaradıb vergidən yayınanlar arasında Messinin də adı çəkilir. Onun offshore zonada şirkət yaratmaqla 4,1 milyon avronu vergidən yayındırdığı iddia olunur. Messinin rəsmi vəzifəsi olmadığından onun bizneslə məşğul olması qanunsuz sayılmır, amma offshore zonada qurduğu şirkət vasitəsilə vergidən yayınmasına görə qınanılır. Messi qanunsuz bir iş görmədiyini bildirib və araşdırma müəlliflərini məhkəməyə verəcəyini açıqlayıb.